Bak bu torbu araçları mene verip bir partiye veriblər alıblar. İkinci dəfə mecburen almışam torpağıma. Belediyeden. Əziz müəllimin əliyle. Tapşırıqıyla. Belə çıxır ki hindi torpağı veriblər mənə. Bunu almaq istəyirlər məndən. Başımdan bir dər tük əskik olsa. İstəyirlər ki məni həbsə saldırsınlar. Torpaq zəfti kimi. Polis gəlir. İcranın işçiləri. Salam, ben Səfər və Reyhan, Əflan qızı. Surxana rayonu Hövsan kəndi Dənizkan küçəsi ev 2-də yaşayıram. Şikayətim Surxana rayonu icra başçısı Əziz Əzizovdandır və həmkarı Sami Quliyev və Turandandır. Mənim atamı 2 ay bundan qabaq İbiş yəni İbrahim adında bir nəfərin ayağından atorkuyla vurmağına görə 3 sayılı istintaq təcrübəsi xalçı şüvalında saxlayırlar. Mənim atamla Əziz Əzizov, icra başçısı Əziz Əzizovla arası yaxşı idi. Bunu hər kəs də bilir açıq aydın. Mənim atama bir otaq evi görə 1000 manat, iki otaq evi görə 3000 manat, üç otaq evi görə 3000 manat atama Əziz Əzizov pul verirdi. Deyirdi ki, İlqar Abasovun harda zəhd edilmiş torpaqları var, mənə gəl deyim. Atam da İlqar Abasovun harda o torpaqları olduğunu gedib Əzizovu deyirdi. Əzizov da ona geri o torpağı getir deyirdi. Atam da gedir o torpaqları Əzizovu deyirdi. Olayın yerində ev tikib satırdılar. Sonra atam özü üçün ev tikmək istədi. Samirlə Turan gəldi. Atamla 15 min pul istədi. Atam da 15 min onlara vermədiyinə görə Sami Quliyev gəldi atamın üstündən bıçaqla kafedə oturmuşdu, gəldi atamın üstündən bıçaqla hücum çəkdi. Kənd sakinləri də Sami Quliyevi kafedən çatdılar bayraq. Onlar da videolarda paylaşacağım, görərsiniz. Cənab Prezident İlham Əliyev, mənim xahişim sizdəndir. Mən ailəmizdən 4 nəfəriyim. Biz donaşığımız çox zəifdir. Evdə bir dənə işləyən tək mənim. Evdə heç kim işləmir. Sizdən artıq dərəcədə xahiş edirəm. Bu işi öz öhdəcə getirin. Biz öhdəcə getirin. Biz əzizləriniz olunan bu işə çıxa bilmirik. Mənim atamın nahaqda o atamın tikib satdığı evlərində araçları ona əzizləriniz o verirdi. Möhürlüyə qol çəkib verirdi atama. O möhürlü qollar da hamısı bizdədir. Yəni hal-hazırda onları bir saxlayır. Onları atamın əlindən almaq istəyirlər. Onları videoda da var. Atamın əlindəki sənədlər hamısı videoda yəni görərsiniz. Cənab İlham Əliyev, bayaq da qeyd etdiyim kimi bizim dolaşımız zəifdir. Biz atamızı istəyirik. Atamız Əziz Əzizova görə şəhərdən, nahaqdan 3 saylı istintaq təcrübəsi xanası şüvalanda yatır. Xahiş edib bu işə nəzər yetirin. Bizə kömək edin, atam oradan çıxsın. İndi hal-hazırda atam şəhər birdəki torpaq zəhdlərinə görə atam orada yatır. Atamın məhkəmələri olur, Samirlə Turan gəlir məhkəməyə. Neyir bilmirik, atamı tezdən yenə məhkəməsi 2 ay uzanır. Atam 4 aydır, atam birinci məhkəmədə İbişlə İbrahimin ayağından atırqına vurmağa görə atamı birinci məhkəmədə bıraxırdılar. Sonra hakimə bir dənə zəng gəldiyinə görə atamı məhkəməsi 2 ay uzatdılar, göndərdilər şübhələrini. Ondan sonra bir dənə də ekspertiziya, yenə şikayət ərsi ərzilər yazdıq. Vəkilimizlə göndərdik ki, atamın işindən baxılsın, Surxana rayonundan çıxsın. Surxana rayonundan çıxdığına görə də, axıncı dərdə Surxana rayonundan çıxdığına görə ərzə çıxdı. Getdik məhkəməyə. Məhkəmədə nə oldu? Samirlə Turan bizdən qabaq gəldi məhkəməyə çatdı. Atamın işi yenə uzatdılar, yenə göndərdilər. 3 saniyə istintaq təcrübəsi xalası şuralına Əziz Əzizova görə. Surxana rayonu icra başçısı Əziz Əzizova görə. Deməli, yəni siz Səfərov Əflan, Əfqanovun işlə bağlı müraciət edirsiniz. Bildiyim ki, deməli Səfərov Əflan tutulandan 2 gün sonra təxminən mənə müraciət edədilər.
mənlə müqavilə bağlandı və mən Suraxanayın polis idarəsində gedirək, orada müstəntiq işin icraatını gördüm ki, bir müstəntiq Nizami Məhərrəm var. Və mən tələb elədim, mənim iştirakımla deməli Əfran Səfərov dindirildi və eyni zamanda orada zərər seçmiş kimi tanınan bir şəxs var, Məmmədov İbiş. Onunla üzləşdirildi və mən müstəndən tələb elədim ki, daha doğrusu biz orada bir vəkil saxlama yerində idik. Ərzəni mənə tanışacaq, dedi, yox, ərzə falan və sonra verəcəm, nə edəcəm, tanışacaq. Bir neçə ay mən ərzəni tanış eləmədi, harada şikayət edirdimsə, yəni, baxılmadı. Və deməli, təxminən bir 10 gün bundan qabaq, Suraxan rayon məhkəməsində Əfran Səfərov barəsində o demək seçilmiş həbs qətimkən tədbirinin uzadılması ilə bağlı işə baxılarkən təsadüfən həmin o zərər çəkmişin Suraxan rayon polis tərəfindən yazdığı ərizəsi əlimə düşdü. Və mən o ərizə mənbəlimi keçəndən sonra mən şoka düşdüm sözün həqiqi mənasında. Yəni, söhbət ondan gedir ki, Əfran Səfərov verilən iddiam, mən sizə göstərəcəm, onu rəsmində çəkərsiniz. Bundan ibarətdir ki, güya Əfran Səfərov 17 yanvar 2023-cü tarixdə saat 16 radələrində Hövsən qəsəbəsində dəniz sənədə edilən bir yer var. Orada güya Məmmədov İbişin tikinli materialları satılan mağazası var. Ora bir nəfərlə ora gəlib. Və ondan pul tələb edib, 17 üzrəm, yanvardan qabaq. Yəni, yanvar ayının ortaları, iddiamda belə gedir. Bu nəyə bağlı tələb edir? Deməli, güya bu ərazidə, yəni Hövsan o ərazidir, ya Hövsanın özündə mi, güya bu Palajeniya deyirlər də, bir söz arası o ki, işlənilir, Varovsk ömürdə. Güya Palajeniya o baxır və burada qalıb onların mağaza işlətməsi üçün ona haq verməlidir. Və ondan 15 min pul tələb edib, bildirib ki, bunun 10 mini icra hakimiyyətini satacaq, 5 minini də güya özünə istəyir. Yoxsa deyir, pulları vermişsiniz, burada qalıb işləməyiniz. 2 gün sonra, bunlar gedirlər, təzən 2 gün sonra gələndən sonra o bildirir ki, güya mən buna 10 min manatı verdim, qalan pulu verə bilmədim, dedi, yox, qalanını da verməlisiniz, bu güya başlayam ya kimə satacaq. Və gediblər. O iki nəfərdən ikinci şəxsiyyəti məlum deyə güyədir ki, kimdir, nəsidir. Yəni, heç kəs nə olar bildirmir. İndi mən deyəcəm ki, Əfran özünü bu barədə nə deyir, ona sonra gələrik. Sonra güya ayın 17-sində təzədən üçüncü dəfə gəlirlər obyektə. Yenə də həmin şəxs, həmin şəxs güya telefonla danışılan çəkilir kənara, o bir müdaxilə eləmir və Əfran pulun qalanını bundan istəyir. Bu da deyil, həmin vaxt mən ona 2000 verdim, qalanını isə verə bilmədim ki, imkanım yoxdur, bu bir yer şəhid ailəsindir və başladı bu, güya Əfran şəhid ailəsini söhüb təhqir edib. Bunun əsəbləsi buna qarşı çevrəndə Əfran özünlə gətirdiyi qara dəstəli, 12-13 cm uzunluğunda olan bıçaqla bunun bir dənə zərbə indir ayaq hissəsindən, bu üzləşmədə deyilən şeylər daha, ərzəyə də keçməmişəm. Və həmin vaxt ki, orada olan İlçin adlı bir şəxs, hansı ki, onun yanındadır, bu bıçağı bunun əlindən vurub salır. Bu istirahat xarşı məqamlara diqqət edin, mən ərzə ilə müqayisə edəcəm onu. Və ondan sonra, güya bundan sonra Əflan Atvirka deməli ərzəsində yazılıb rəftən götürüb. İfadəsi, birinci ifadə. Amma özləşmədə deyir ki, yox, o yerdə işlədilmiş atverka idi, yəni təzə yox, işlədilmiş atverkanı, özlərin işlətdiyi atverkanı, yəni vintasını götürüb, əvvəl bunun qoluna iki dəfə zərbə vurur. Sonra da baş hissəsində, arxasıyla da baş hissəsində zərbə vurur, buna xəsarət edir. Yəni, verilən əsas iddiam mahiyyəti bununla ibarətdir. Düzdür, sonradan bir başqa torpaq zərbindən bağlı iddiam veriblər, 181-ci maddəsi ilə, yəni, ona qayıdarıq. Və mən nəyə görə dedim ki, ərizəyə baxandan sonra şoka düşdüm. Ərizə bir görünür, onun üçün yazıblar. Bu, tam qurulmuş bir işdir. Yəni, Əfran Səfərov qətiyyətlə bildirir ki, o həmin şəxs ümumiyyətlə, deməli, polisə
22 fevralda polisə çağırılana qədər bu şəxsin özləşdirilənə tanımayıb. Özləşdirilənə qədər. Özləşdirilənə tanımayıb. Şəxsən bununla heç bir münasibət olmayıb. Heç vaxt da həmin obyektə getməyib, pul da tələb eləmir, pul da almayıb. Yaxşı, telefon danışıram, tindar. Bir də gələcəm ona tələsmən. Sonra dedim ki, ərizə ilə tanış olandan sonra gördüm ki, ərizədə yazılıb ki, ərizədə şəxs özü. Birinci də iddiam verilib ki, ayın 17-sində bunu vurub 17-sində diqqət edir. Xəsarət yetə bıçaqla bahs verir 17-sində, 17 yanvarda. Ərizədə isə göstərir ki, birinci dəfə 17 yanvarda gəlib bunun yanına pul istəyir. Və gediblə, iki gün sonra təzədən gəlib buna pul istəyən 10 mini verib, düşür ayın 19-u. Təzədən gediblə, 2-3 gün sonra artıq düşür 21-22-sinə. 21-22-sində o dediyim hadisə, yəni ki, şəhidin ruhuna təhqir edib, sözü söyüb və bıçaqla vurmanı 22-sinə düşür. Ərizədə belə göstərilir. Bu da onu göstərir ki, bu zərər çəkən şəxs tamamilə öyrədilmiş bir şəxsdir. Və bunların hamısı, mən konkret vəzifəli şəxslərin adını çəkə bilməyəcəm, nə mənalı çəkə bilməyəcəm, çünki yəlində konkret sübutlarımız yoxdur. Amma Flan Səfərovun yayılmış videoları var özünün sosial şəbəkələrdə. O, orada dəfələrlə bildirir ki, kimlər gəlib Hövsan cəmatının torpaqlarını qanunsuz alırlar, zəbt edirlər və cəmatı torpaqsız qoyurlar, əkin yerləri siz qoyurlar. Hətta axırıcı bir videosunu atdılar mənə, orada bildirir ki, mənə torpaq verir, torpaq əlimə almaq istəyirlər və mən qorxuram ki, icra başçısı şəxsə məni şərlədib tutursun. Yəni, belə bir videosu var, məndə var, razım olsun, onu da sizə deyəkdir. Yəni, mən... Onu sağdan bizə vermişdim. Bəli, belə bir şey videosu var, bəli. Bu da onu göstərir ki, görünür Əfran Səfərov, o deməli Suraxan rayonunun Hövsən qəsəbəsində baş verən qanunsuzluqlar barəsində, hə, onu da qeyd edeyim ki, eyni zamanda orada yerləşən Hövsən qəsəbəsində yerləşən polis bölməsindən də Əfqan narazılığını bilir ki, cəmaatı incidirlər, saatlərlə saxlayırlar, qanunsuz tələbə irəli sürürlər. Bu, o da bildirir ki, bu mənə qarşı bu kampaniyanı təşkil edən həm icra hakimiyyət hakimiyyətindəndir, həm polisdəndir, həm də ki, orada müəyyən vəzifəli şəxslərin adını çəkir ki, kimlər oradan torpaq alıb, bunlar hamısı birləşiblər, bu oradan deməli, qisas alırlar və onu şərlədib tutdururlar. Və mən də tam əminlə bildirirəm ki, bu gec-tez haqq yerini tapacaq, çünki qeyd etdiyim kimi, bu sübutların hamısı, indi qeyd etdiyim ki, sübutların hamısı təsdiq edir ki, doğrudan da Əfran Səfərov hər hansı bir günahı yoxdur, onun demək olar günahı, günahsızlığıdır və ölkə prezidentinin xalqa müraciəti ilə bağlı ki, korrupsiya faktları ilə bağlı mənə məlumat verin. O da bu faktlar barədə bütün müraciətlər hamısı prezidentə, vitse prezidentədir ki, yəni bu ölkə, burada Hövsən qəsəbəsində belə qanunsuzluqlar baş verir. Dəfələrlə yazıb. Bəli, yazıb, çıxışları var və məhz buna görə də buna qarşı bu dediyimiz qaydada ərizə deməli, təşkil olunub. Həmin zərər çəkmiş şəxsə, mən hətta ona sual verdim ki, siz niyə görə sizə bıçaqla xəsarət yetirilmişdir? Ayın 17-sində niyə müraciət eləmədiniz? Dedi, utandım, güya avrumdan keçə bilmədim, mən şikayət eləmədim. Dedim, yaxşı, onda iki ay, təxminən ay yarım sonra niyə şikayət elədiniz? Deyir, təzədən pulun qalığın gəlib istədi, yəni artıq belə çıxıcı fevral ayında. Və onda mən əsəbləşdim, getdim şikayət yazdım. Tamamilə absurd bir şeylərdir. Və baxmır, tutaq ki, ona bədənində ekspert əyvək güya xəsarətlər var, yüngül xəsarət. Amma söhbət ondan gedir ki, o xəsarətlər hansı şərait edib, necə edib? Bəlkə başqa kiminləsə mübahisəsi davası olub, orada yetirib. O demək deyil ki, həmin xəsarətləri Əfran Səfərov ona yetirib. Yəni, burada biz şahidlərin də orada mən bəzilərinin ifadələrinə tanış olmuşam. Amma bugünə ki, mən müstəndin qarşısında iki dəfə vəsadət qaldırmışam. Vəsadətin birinə bir ay yarımdan sonra cavab verib, qanunvericiliyin tələblərini pozub, ikincisi də ümumiyyətlə cavab verməyib. Mən məsələ qaldırmışam ki, Əfran Səfərovun, sonra zərər çəkmiş kimi tanınan İbiş Məmmədovun və orada iştirak edən Elçin və bir də Şahmurov adlı üç nəfər var, şəxs var. Onların telefonları müəyyənləşdirib, anten dəyərləri müəyyənləşdirsin ki, görək ki, oradan da Əfran Səfərov həmin gün orada olub-olmayıb. Yəni, o ərazidə olub-olmayıb. Çox təəssüf ki, müstəndik, deməli, ayrı-ayrı, deməli, mənim verdiyim vəsadəti qismən güyə təmin edib. Həm, deməli, Əfran Səfərovun ki, ayrıca bir təqdimat yazıb.
Sonra mənim tələbimdən sonra zərər çəkmişlə də bağlı bir təqdimat yazıb və mən o işi artıq məhkəmə qərarları var ki, onların telefonlarına antin dairəsi götürülsün. Amma bu günə kimi nə götürülməyə də bizə təqdim olunmayıb. Yəni məhkəmə qərarı var. Məhkəmə qərarı deyə bir eləməli də başqa, amma mən daxilici məhkəmə baxışı zamanı müstəntiqdən tələb edim ki, siz niyə görə demirsiniz ki, orada iki şahid var, həmin şahidlərin də telefonlarını mühəndirəşdirib, onların da antennasının çıxarılması barədə prokuror qarşısında vəsadət qaldım, prokuror məhkəmə təqdimat versin. Mən elədirsə yaxşı. Onu mən dəyib mühəndirəşdirirəm. Mən istəyirəm verirəm, istəmərəm vermərəm. Dedim ki, siz qanunsuz bu tələblərini pozursunuz. Siz bu tələb bizim cinayət prosesinin 120-ci maddəsində bir parça göstərdiniz. Bizim verdiyimiz o vəsadətləri müstəntiq qanun əsasında təmin eləməli. Onun imtina etməyə haqqı yoxdur, hüququ yoxdur. Bugünə qədər də biz dəfələrlə məsələlər biz məhkəmədə deməli. Mən onu da bildim ki, bununla bağlı onun barəsində həbs qətindən tədbir seçilərsə rayon prokuror müavini. Deməli, Elgiz Gənizadənin də qəbul olmuşam. Eyni zamanda rayon prokuroru Rəşid Mahmudovun Sıraxalından söhbət edir. Onu da qəbul olmuşam. Etirazımı bildirmişəm ki, bax, burada belə uyğunsuzluqlar var. Bu şəxs günahsızdır. Bunu əsaslı olaraq sifarişlə deməli, barəsində cinayət işi başlanılıb, qarşısına alın, heç bir tədbir görmürəm. Hətta mən bu barədə Bakıya prokurorunda dəfələrə şikayət eləmişəm, qəbulda olmuşam, baş prokurorlara müraciət eləmişəm. Mən hara şikayət edirəmsə, konkret vəzifə, kimə vəzifəli şəxslə, yəni Bakıya prokuroru, baş prokuror məni şəxsən qəbul eləməyib və göndərdiyim ərizələri hamısını göndərilər rayon prokurorluğunun üzərinə. Rayon prokuroru da mən hesab edirəm ki, təsir təzyiq altındadır. Hər hansı bir tədbir görə bilmirlər. Amma mən inanıram ki, gec-tez bu iş üzə haqq ədalət yerini tapacaq. İstəyir bu işin arxasından kimin durmasına asılı olmayaraq, indi ola bilər ki, istindaqda bizim, yəni bu, belə deyək, yəni istindaqın qutarmasını tez bazar eləyə bilərlər. Yəni tezliklə də özləri ona sərf edən kimi, adətən belədir ki, sifarişli işlərdə vəsadələr təmin olunmasa da işin tez yekunlaşdırıb məhkəmə göndərirlər. Amma hər halda bizim orada vəsadətlərimiz var, məhkəmə qərarları var işin içərisində. Təbii ki, işlərin materiallarını tanış olandan sonra yenidən yekun vəsadətimizə verəcək. Prokurorlar da, yuxarı prokuror da şikayət edəcək, qanun verici tərəfindən müvafiq olaraq və məhkəmə baxışında da təbii ki, bu məsələlərin hamısını araşdıracaq. İş Bakı Ağır Cinayət verilən ittihama görə İş Bakı Ağır Cinayətlər Məhkəməsinə getməlidir. Amma mən inanıram ki, hazırki şəraitdə yəqin ki, hakimlər, yəni məhkəmələr özlərində cəsarət tapıb, iş üzrə araşdırma obyekti aparsalar, müdafiə etdiyim şəxsin bəraət alması qaçılmaz olacaq. Və həmin şəxsə 178 və 220 maddə. 178-24, deməli 221.3 və belə 181-ci maddəsinin torpaq zəhmini 1.1 ilə ittiham verilib. Amma məndə olan məlumata görə artıq təkrar bir başqa torpaqla bağlı tövsiyə 181.4 ilə verib təzədən ağırlaşdırmaq istəyirlər vəziyyətin. Və onu da bildirim ki, torpaq zəhmini ilə bağlı materiallar, buradan deyir o xoruzun quyruğu görüşmə söhbətinə yəni, sifariş buradan görünür ki, deməli, biri əmlak komitəsindən daxil olub, yəni tutulandan sonra, digər isə icra hakimiyyətindən, torpaq zəhmindən bağlı. Hansı ki, hamısında da o torpaq sənədində məndə araşlar var ki, bu torpaq, o torpaq sahələri bələdiyyənin araşı var, rəsmi və Google deyirlər, orada çıxarış var ki, göstərir ki, bu torpaq sahəsi artıq ona ayrılır. Burada hansı zəhmdən söhbət edə bilər.